Salam, xoş gəlirsiniz sizə, əziz müştərilər. Sabirsə rayonu Balaxalan qəsəbəsində sot yarımçasında kubçalı 3 otaqlı həyətim satışa çıxıb. Magistral yola yaxındır. Ətrafında 2 dənə məktəb yerləşir. Balaxanın yaxşı yerində yerləşir. Qiyməti 45 min manatdır. Real alıcılar üçün endirim olunacaq. Yola asfaltdır, magistral yola, marşruta, hamısına yaxındır. Maşın girəcək qədər həyəti var. Hal-hazırda evdə də yaşayış var. Evin ümumi sahəsi 80 kvadratdır. Abayları vurulub kombili istilik sistemi quraşdırılıb. Daxil olur yataq otağına. Polun üstündən laminat vurulub. Sot yarımda tikilib. 3 otaqdan ibarətdir, qiyməti 45 min manatdır. Sənəd kupçadır. Qəşəng evdir, səliqəli evdir, təmiri yaxşıdır. Kimə qismət olacaqsa Allah xeyirini versin.